İmdat Komitəsi İmam Xomeyni adına İmdat Komitəsindən danışarkən mən bunu xüsusi qeyd etmək istəyirəm. Azərbaycanda 80-90'a qədər beynəlxalq humanitar təşkilatlar fəaliyyət göstəribdir. Ancaq bunlar içərisində ən davamlı, Azərbaycan üçün ən maraqlı, ən vacib humanitar təşkilatlardan biri İmdat Komitəsi olubdur, biri də Hilal-i Əhmər Təşkilatı. Bizə Ermənistan tərəfindən təcavüz olunarkən, ərazilərimiz işğal olunarkən, 1 milyondan yuxarı qaçqın köçkün problemi yaranarkən Azərbaycana ilk yardım göstərən, Azərbaycana ilk gələn humanitar təşkilat məhz İran təşkilatları olubdur. Onun birincisi Hilal-i Əhmər Təşkilatı olub, o vaxt Biləsuvar rayonunda ilk çadır şəhərciklərinin həmin təşkilat qurdu. 50 minə qədər məcburi köçkünə uzun müddət bütün yardımları göstərdi və ondan sonra, ondan bir il sonra İmdat Komitəsi Azərbaycana təşrif buyurdu. Mən İmdat Komitəsi ölkəmizdə 19 il fəaliyyət göstəribdir. 10-16 illiri bilavasitə mənim rəhbərliyə etdiyim komissiyanın rəhbərliyi nəzarəti altında əməkdaşlıq edibdir. Hesab edirəm ki, İmdat Komitəsi ilə Azərbaycan hökuməti arasındakı əməkdaşlıq çox sıx olub, yüksək səviyyədə olub, maraqlı olubdur. O cümlədən də Hilal-i Əhmər Təşkilatı müvəqqəti olaraq İmdat Komitəsi proqramı dayandırılıbdır. Çünki hal-hazırda Azərbaycan hökuməti bütün qaçqın köçkünlərin təminatını öz əlinə götürmək iqtidarındadır. Lakin bu o demək deyil ki, biz keçmişi yaddan çıxarmalıyıq. Əgər 90-cı illərin əvvəllərində bu beynəlxalq humanitar təşkilatlar, o cümlədən İran təşkilatları Azərbaycana təşrif buyurmasaydılar, Azərbaycanda bir mənalı şəkildə humanitar kritik krizis vəziyyəti yarana bilərdi. Və bu vəziyyətin yaranmaması üçün mən İran İslam Respublikasının iki təşkilatını xüsusi qeyd edirəm və fürsətdən istifadə edib İran dövlətinin, onun rəhbərliyinə, İran hökumətinə, İmdat Komitəsinin rəhbərliyinə, Hilal Əhmər təşkilatının rəhbərliyinə, Azərbaycan hökuməti adından dərin təşəkkürümü bildirirəm ki, bizim çətin günlərimizdə onlar bizimlə olublar və bu gün də bizimlədir. Və İmdat Komitəsi ölkəni tərk edərkən mən o tədbirdə iştirak etdim və orada bildirdim ki, bu təşkilat bağlanmayıbdır, müvəqqəti olaraq ölkəni tərk edir. Sülh müqaviləsi imzalanan kimi ilk olaraq biz yenidən İmdat Komitəsini ölkəyə dəvət edəcəyik, öz humanitar fəaliyyətini davam etdirsin.